İtaliyada yeni növ koronavirusun səbəb olduğu xəstəlikdən və onun fəsadlarından ölənlərin sayı sutqarda 727 nəfər təşkil edərək 13155 nəfərə çatıb. Qalanews.com saytı xəbər verir ki, bu barədə İtaliya Mülki Müdafiə Departamentinin rəhbəri Angelo Borelli bildirib. Sağalanların sayı 16847 nəfərə çatıb. Bu göstərici ötən günə nisbətən 1118 nəfər çoxdur. Ölənlərin sayı 727 nəfərdir. Hal-hazırda 80572 nəfər yoluxub ki, bu da ötən günə nisbətən 2937 nəfər çoxdur dur deyə Boreli qeyd edib. Qeyd edəki pandemiyanın başlanmasından bəri virusa yolxanların, o cümlədən ölən və müalicə olunanlarla birlikdə ümumi sayı 110574 nəfər təşkil edib.